Şərur rayonunda basketbol üzrə yoldaşlıq görüşü keçirilib. 5 mart bədən tərbiyəsi və idman gününə həsr olunan görüş Şərur rayon Gənclər və İdman İdarəsinin və Naxçıvan Muxtar Respublikası Basketbol Federasiyasının birgə təşkilatçılığı ilə baş tutub. Şərur rayon Olimpiya İdman kompleksində reallaşan görüşdə Şərur və Naxçıvan komandaları qarşılaşıb. Maraqlı idman mübarizəsi ilə yadda qalan görüş Naxçıvan komandasının qalibiyyəti ilə başa çatıb. Rəmzi Tahirli, Arzu Sadiqov xəbərlər.